Amerikalı neyrocərrah yeni klinikada təcrübə aparacaq. Təbib və yeni klinikanın tibbi turizm istiqamətində birgə start verdiyi tibbi təcrübə proqramı uğurla həyata keçirməkdə davam edir. Belə ki, Təbib Akademiyasının təcrübə proqramı çərçivəsində Amerika Birləşmiş Ştatlarının Oklahoma ştatında çalışan neyrocərrah Eric Stockwell yeni klinikanın neyrocərrahiyyə şöbəsində 2 həftəlik təcrübə proqramına başlayıb. Minimal invaziv onurğa cərrahiyyəsi istiqamətində ixtisaslaşmağa hədəf seçən Dr. Eric Stockwell nəzəri və praktiki bilikləri artırmaq üçün yeni klinikanı seçib. Məlumat üçün bildirək ki, Luiziana ştatının New Orleans şəhərində Luiziana Dövlət Universitetində bakalavr və rezidentura təhsili alan Dr. Eric Stockwell həmçinin Luiziana Dövlət Universitetində tibb bilimləri doktoru dərəcəsinə yiyələnib.